İtibat. İtibat, yaxın mənalı sözlər. Dəmir dümü bir tərəfin mənası yoxdur. Sonra yorğan döşək yaxındır, yaxşı yaman əksdir. Uçsuz bucaqsız əksdir, dərətəbə əksdir. Yəni qurtardı variant çıxdı, donsuz bir şey yoxdur, çətin bir şey yoxdur. Başlanğıc forması düz. Başlanğıc forması. Düz göstərilən sözləri seçin. Başlanğıc forması düz göstərilən sözləri istəyir bizdən. Gəlin baxaq. Deməli bildirçilərdən sözü. Bildirçilərdən sözün kökü nədir? Bildir. Bildirçi səhv göstərilib də burada. 2-yə qədər olmalıdır. Aydın oldu. Başlanğıc forma nədir? Yəni bilməyən müdavimlərə deyirəm. Sözün leksik şəkilçisi daxil olur, qrammatik şəkilçisi daxil olmur. İstisna formaları təbii ki var. Tutaq ki, deyirik ki, daimgil sözündə. Daimgil. Burada gil leksikdir, ın mənsubiyyətdir, daif köçdür, mı mənsubiyyətdir daha doğrusu. Daif köçdür. Yəni, bunlar istisna formalardır. Yəni, ortada qrammatik gələndə sondakı leksiki götürürük. İndi burada nə istəyir bizdən? Başlanğıc forması düz göstərilən sözü istəyir. Özümüzünkü bu düz göstərilib, iki düz göstərilib, nitq səsi kimi isimdir. Dilənçilik 4-də düz göstərilib. 2, 4, 3-ə baxaq hələ bağlanılmışdır. 3-də düz göstərilib. Sözün kökü bağdır. Bağlamaqdan bağlanmaq, bağlanılmaqmışdır. Aydın oldu. Dildən, dilə, dilən, dilənçi, dilənçilik yanır. Deməli, nə oldu cavab? 2, 3, 4. Cavabımız C variantı oldu. Sonra diqqət edək. 45-ci suala baxaq. 45-ci sualda burada nə istəyir? Gecikdirmərik sözünün tərkibinə görə təhlil sxemini müəyyən edin. Deməli, sözün kökü zərfdir, gec zərfidir. Gecdən gecikmək, gecikdirmək, mı, ər, iç. İndi burada nə istəyir? Neçə leksik oldu? Gecdən gecikmək, gecikdirmək, 2 leksik, 3 qrammatik var burada. 2 leksik, 3 qrammatik. 2 leksik, 3 qrammatik hansıdır? Leksik, leksik, qrammatik, qrammatik görək. Leksik E variantı. E variantı 45-də olacaq. Nə? E variantı. Sonra yoluxdurulmuş sözündə, deməli bu da dimin sözüdür də. Yəni qeyri-adi bir söz deyil. Dim bunu 5 il bundan qabaq öz toplusunda verib. Qara dimdə. Yoldan nədir? Yoluxmaq. Düzdür. Yolundan gedir, yoluxur, yoluxdurmaq, yoluxdurulmaq, yoluxdurulmuş. 3 leksik, 1 qrammatik. 3 leksik, 1 qrammatik cavab nə oldu? A variantı. Sonra tərkibinə görə təhlili 3 cür düşünülə bilən sözləri seçin. Aha, tərkibinə görə təhlili 3 cür düşünülə bilən söz istəyir bizdən. Məsəl üçün, tutaq ki, deyirik ki, məsəl üçün, alaq sözünə diqqət edək. Alaq neçə cür düşünülür? Deməli, bir əmir, bir arzu, yəni ağı, bir də ki, belə, bir töv kök formasında götürürük. Dörddə, töv söz kökü kimi götürürük. Aydın oldu. Deməli, götürdük, ikini, dördü götürdük. Sonra ikiyə baxaq, qaçaq da eynə belətdə. Qaçaq da, məsəl üçün, tutaq ki, götürürük, qaçaq, qaçmaqdan, qaçaq. Qaçaq, ağı götürürük, deməli, leksik şəkildi kimi. Gəlin burada yazıq. Qaçaq, qaçaq. Sözün kökü qaç, deməli, əmir, sonra arzu, ağı. Bir də ki, ağını götürürük burada leksik şəkildi kimi. Yəni, qaçaq sözündə qaçmaqdan qaçaq yaranır. Deməli, götürdük, ikini götürdük, dördü götürdük, iki, dörd. Bir də baxaq 5-ə. 5-də də ki, töv kök götürürük, biləki, bilək. Bir də var, belə bu formada götürürük. Tutaq ki, deyirik ki, bilməkdən, biz bilək, əmir. Bir də var ki, əki, arzu, aydın oldu. Bilək sözündə ə, arzu, ki, şəxs olunluğu. Deməli, cavabımız nə oldu? 2, 4, 5, aydın oldu. Sadə sözlərdir, yəni qorxulu bir şey yoxdur. Sonra keçmiş sözünün təhlilinə görə, tərkibinə görə iki cür düşünə bilirik keçmiş sözü.
Bir feyli sifət kimi gəlin sizsiz baxaq bulağa sizin üçün. Keçmiş bir var feyli sifət kimi düşünürük. Bir də var ki, mışıq keçmiş zaman, keçmiş sözünü daha doğrusu feyli sifət kimi düşünürük. Bir də var ki, mışı leksik kimi düşünürük. Keçmiş sözündəki mış həm də isim kimi də işlənə bilir. İsim düzəldən şəkilçi kimi də işlənə bilir. Aydın oldu. Sonra. Sıx feylinə hansı şəkilçilər qoşulsa eyni qramatik mənalı sözlər cərgəsi əmələ gələr. Eyni qramatik mənalı. Eyni qramatik mənalı istəyiz biz sən. Gəlin baxaq. Deməli, sıx feylinə deyir. Sıx nədir nitq səsi kimi? Feyldir. Deməli, feyldən elə söz şəkilçi artırılmalıyıq ki, feyldən yenə feyl yaransın da. Sıxılmaq, sıxdan sıxılmaq. Sıxlaşmaq, laşı sıx sifətini artırırıq. Lıqı sıx sifətini artırırıq. Sonra bir də ıntını artırsaq nə olacaq? Intını artırsaq isim yaranacaq. Sıxdan sıxıntı isim yaranacaq. Demək, sıxışmaq qaldı da burada. Sıxdan sıxış. Aydın oldu. Deməli, nə oldu cavabımız? 1 ilə 5 oldu cavabımız. Bir dəqiqə, 1-5, 1-5 yox, 1-4 üzülürsən. Hansı sözlərdə bitişici samidin işləndiyini əminliklə söyləmək olar. Deməli, bitişici samid. Əminliklə deyə söyləmək olar ki, bitişici samid burada işlənib. Gəlin, baxaq görək. Məsəl üçün, körpüyə sözünə fikir verək. Hansı sözlərdə bitişdirici samitin işləndiyini əminliklə söyləmək olar. Körpüyə. Görürsünüz, burada transkripsiyada bizə verməyib. Burada sözün düzgün yazılışını verib. Sözün düzgün yazılışını veribsə burada bizə, deməli, nə edirik biz? Sözün kökü nədir? Körpü düzdür. Deməli, körpü sözünə əl şəkilçisini artırmadan ötürü biz burada nə qoyuruq? Bitişdirici samit qoyuruq. Körpü qoyuruq da burada elə biz. Düzdür. Sonra götürürük burada dördü. Qarıya. Qarıya. Qarıya sözünü. Qarı. Qarı. Sözün kökü nədir? Qarı. Deməli, A şəkilçisini artırmadan ötürü nə qoyuruq? Yın qoyuruq burada. Aydın oldu. Deməli, bitişdirici samitdir də burada. Bir ilə dördü qoyuruq biz burada. Sözlə, bitişdirici samitin işləndiyini əminliklə söyləmək olar. Həm də qarmaq feyli var da dilimizdə düzdür. Barı qarıya, o qarıya. Yəni, bunu biz feyl kimi də düşünsək, yəni bunu leksik şəkilçi kimi düşünsək, feyl kimi də düşünsək, y burada bitişdirici samit kimi yenə olur. İsim kimi də düşünsək, qarı. İsim kimi düşünsək, a, əl şəkilçisi artırsaq, y yenə nədir? Bitişdirici samitdir. Aydın oldu, yəni bunu biz feyl kimi də, qarmaq feyl kimi də düşünsək, o qarıya, barı qarıya. Yenə y orada bitişdirici samit olaraq işlənəcəkdir. Cavabımız 1-4-dür. Sonra... Dəliyə sözündə bunu iki cür düşünürük. Baxın, biri var ki, dəli düzdür. Sözün kökü, y bitişdirici. Nə oldu burada? Şəkilçisi. Bir də var ki, dəlik kimi düşünə bilərik burada. Dəliyə. Dəlik də dəlik. Deşik mənasında. Dəliyə burada y kökdəki həmin çıdır. Çıyı əvəzləməsi baş verib. Aydın oldu. Sonra kələyin sözünə bir dənə diqqət edək. Örpəkdə yoxdur. Örpəkdir sözün kökü elə düzdür. A, ə, yönlüktür. Kələkdə də sözün kökü nədir? Deməli, oldu cavabımız 1-4. Sonra baxaq, bu testdə çoxları səhv edir. Yenə diqqətsiz olurlar müqavimlərdə bu testdə. Biraz diqqətli olma lazım. Bir şey yoxdur burada. Burada qorxudulmuşdur sözüdür. Şablon sözdür. Neçə ilin sözüdür. Niyə səhv edirsiniz bilmirəm. Deməli, qorxudulmuşdur sözünü. Gəlin, kökü və şəkilçiyi ayıraq. Deməli, sözün kökü nədir? Qorxudur. Qorxudan qorxu yaranmır burada. Çünki bizdə Azərbaycan dilinin qramatikasında bu şəkilçi yadınızda saxlayın. Feylə artırılır. Aydın oldu. Bizdə ümumiyyətlə tı şəkilçisi, adları artırılan şəkilçi yoxdur. Ona görə
bundan qorxudan qorxutmaq yaranır. Qorxutmaqdan qorxudulmaq yaranır. Muş qrammatikdir, qrammatik. Yəni, baxın, tutaq ki, qorxut sözünün kökü qorxudur. Qorxudan qorxu yaranıb, qorxut yaranmır burada. Birbaşa qorxutdur. Nəyə görə? Biz bu t şəkilçisi qorxu feilinə, qorxu isminə t şəkilçisini artırıb qorxutmaq feilini yarada bilmərik. Aydın olsun, çünki bu t şəkilçisi Azərbaycan dilinin qrammatikasında bu nəyə artırılır? T bizdə nəyə artırılır? Qorxmaqdan qorxutmaq. Yəni, ıt, t şəkilçisi bizdə adlara artırılmır. Ancaq feil artırılır. Niyə uzağa gedirsiniz? Oxutmaq sözünü gözünün qabağına gətirin də. Oxumaqda nə yaranır? Oxutmaq. Qutardı. Aydın oldu. Yəni, burada da diqqətli olmaq lazımdır. Qorxudulmuşdur sözündə iki leksik var. Qorxmaqdan qorxut, qorxudulmuşdur. İki leksik var, iki qrammatik var burada. Düzdür. İki leksik, iki qrammatik burada var. Sonra sevinməkdən, sevinc, sevincdən burada qrammatik şəkildir. Bunlar hansısa nəşirdə səhv eləmişdilər bu testdə, desən düzəlib. Qaldırılmışdır sözü, dimin sözüdür. Sözün kökü qaldırdır. Ay balam, qalınan qaldırın nə əlaqəsi var? Çox adam səhv edir bu sözdə. Qalınla qaldırın nə əlaqəsi var? Əlaqə yoxdur, axı. Ilmışdır. Bir leksik, iki qrammatik. Aydın oldu. Qorxudulmuşdur sözündə qorxmaqdan nə yaranır? Qorxud, qorxudulmuş. Deməli, burada mən burada çox böyük götürmüşəm sözü. Buradakı qorxudan qorxud olmuş. Bir qrammatik, iki leksik. Bir qrammatik, iki leksik. İndi burada uyğunlaşdırma aparacaqsınız da siz. Uyğunlaşdırma aparsınız burada. Aydın oldu. Yəni görək hansı hansına uyğun gəlir. Məsəl üçün tutaq ki, birə yazırıq E. Birə yazırıq E. D variantına diqqət edin. Birə yazırıq E-ni. E-də nə deyir bizə? Kök, leksik, leksik, qrammatik. İkiyə yazırıq B. Deməli, bir leksik, bir qrammatik. Görək düzdür B-də. B-də nədir? Bir leksik, bir qrammatik. Üçə də ki, nə yazırıq? Deməli, D-ni yazırıq. D-də nə var? Kök, leksik, qrammatik, qrammatik. Çünki qaldırılmışdır sözündə bir dənə leksik var, iki dənə qrammatik var. Qutardı. Bax, bu qədər. Belə qorxulu bir şey yoxdur. Sonra, boyadılmışdır sözünə diqqət edin. Boyadılmışdır sözündə. Deməli, sözün kökü nədir? Boya. Boyadan nə yaranır? Boyatmaq. Boyatdan boyadılmaqmışdır. Aydın oldu. İki leksik, iki qrammatik işlədilmişdir burada. Nə istəyir burada? Sözün təhlilinə aiddir. Hə, sizdən sözün deyir təhlilinə aiddir. Deməli, burada nə deyir? Kökü feillə amonim olan sözdür. Kökü feillə amonim olan sözdür deyəndə ki, sözün kökü feildir də. Yəni, demək istəyir ki, isimdir. Sizə aldadır burada. Səhvdir. Boyalı söz ilə eyni kökülür. Boyalı sözünün kökü boya isimidir. Çünki lı-lı-lı-lı şəkilçisi nəyə artırılır? Adlar artırılır. Tərkibində bir leksik, iki söz dəyişdirici şəkilçisi var. Tərkibində deyir, bir leksik, iki söz dəyişdirici şəkilçisi var. Deməli, bir leksik, iki söz dəyişdirici şəkilçisi var. Baxaq görək, bir leksik, deməli, boya, boyat, iki leksik var. İlə bu getdi, ilə eyni şeylər də bu. Sonra, boyaq sözü ilə eyni köklü deyil. Boyaq sözü ilə deyil, eyni köklü deyil. Niyə? Boyamaqdan boyaq yaranır da. Bu, eyni köklüdür elə bu. Sonra, tərkibindəki leksik şəkilçilər ancaq feildən feil düzəldir. Gəlin, baxaq. Boyamaqdan boyat, boyatdan boyadılmaq düz deyir də. Il şəkilçisi feil artırılır, t şəkilçisi feil artırılır. Qutardı, cavab E variantıdır. Sonra, keçək digər testlərə. Görək hələ, neçənci testdir bu? 51. Deməli, 51-ci testdə görək nə var hələ burada? Aha. Hansı söz bənddəki digər sözlərlə eyni köklü olmaya da bilər? Baxın, bu test maraqlı testdir. Mən bu testdə həmişə izah edirəm müəllimlərə. Deməli, burada, baxın, ümumiyyətlə, ötürmək sözüdür, ötəri sözüdür, sonra ötürülmək sözüdür, ötürücü sözüdür. Hamısının kökü ötdür də, ötür yaranır. Düzdür,
Ötdən məsələn ötür ötürmək. Ötdən nəyə yaranır? Ötəri, əri leksikdir. Ötdən ötürmək ötürücü. Ötdən ötürmək ötürülmək aydın oldu. Burada ötüşmək sözü var. Ötüşmək. Ötüşmək bilirsiniz nədir? Ötüşmək biri var ki, həqiqətən ötdən yanımdan kimsə ötür keçir. Qaçır yanımdan keçir. Bir də var ki, öt axı amonimdir. Öt. Quşlar ötürlər, cəhcəh vururlar, oxuyurlar. Aydın oldu. Yəni, bunun amonim kimi yanaşsaq, buna digər mənası kimi yanaşsaq, ötdən ötüşmək düzdür. Yəni, bunu həmi ötüşmək sözünü, həmi ötürmək, ötürücü, ötəri, ötürülmək sözü ilə həm eyni köklü kimi düşünə bilirik. Həm də ki, ötüşmək sözü quşların ötüşməsi kimi olsa, oxuması kimi olsa, bunun kökü amonimdir. Öt amonimdir. Amonim olduğu üçün, amonim olduğu üçün biz bunu bunlarla eyni köklü götürə bilmərik. Yəqin ki, fikrimi sizə izah edə bildim. Digər bu testdə də bəzən səhv edirlər müdavimlər. Deməli, gəlin, baxaq görə burada nə var hələ. Həm kökü, həm də başlanğıc forması amonim ola bilən sözlər sırasında verilə bilməz. Həm kökü, həm başlanğıc forması amonim olan sözlər sırasında verilə bilməz. Deməli, gəlin, baxaq, həm kökü, həm başlanğıc forması. Deməli, baxın, bağlı sözünün kökü nədir? Bağdan, bağlı. Həm qapısı bağlı, həm də ki, bağlı, bağatlı mənasında, bağlı, yəni bağ-bağat mənasında yenə kök də amonimdir, başlanğıc formada amonimdir, yəni. Sonra ötüşməyə bayaqlar dediyi kök də amonimdir, başlanğıc da amonimdir. Sonra yaşlı sözünü dediyi yaş, həm kök də amonimdir, həm yaşlı. Biri var ki, gözü yaşlı, həm də var ki, yaşlı adam, başlanğıc da amonimdir. Yara sözünü, kökü də amonim ola bilir, başlanğıc da amonim ola bilir. Yaramaq feyri kimi də ola bilir. Və yaxud da yardan yara, yəni yara ilə yaramaq feyli amonim ola bilir. Baxın, bir də yazım sizə. Yaramaq feyli. İşə yaramaq mənasında kök və başlanğıc amonim ola bilir. Bir də var ki, yara. Yara, yardan yara aydın oldu. Yəni, bunun bu leksiklə eyniləşmələr amonim sayılır da. Deməli, bunda başlanğıc forması yaradır. Bu, yaramaq feilinin də başlanğıc forması yaramaqdır da. Yəni, ona görə götürə bilirik. Burada doludur da. Dolu sözünün nə? Baxın, kökü amonim deyil bunun. Başlanğıc forması amonim ola bilər. Doldan dolu. Dolur, dolu olur, düzdür. Amma kökü amonim deyil axı bunun. Aydın oldu. Hələ ki, leksikada götürülmür. Ona görə cavab D variantıdır. Sonra, hansının quruluşu fərqli də ola bilər? Hansının quruluşu deyil, fərqli də ola bilər? Gəlin, baxaq, 54-cü suala. Deməli, deməli, dünyəvi sözü ümumiyyətlə sadə sözdür, getdi. Kökdə dəyişikliyi var. Sonra, xurmayı sözü. Bunu elə biz belə götürürük. Düzdür. Badamı sözü. Aha, bunu düşünə bilirik. Sözün çünki badam. Düzdür. Badamla badamı, rəng kimi. Bir də var ki, badamı yedim. Nə? Təhsili. Bir də var ki, ağacın badamı. Yaxşı, ağacın badamı düşünsək, nə olur? Ağacın badamı düşünsək, nə olur? Mənsubiyyət qutardı. Üçü götürdük, üç getdi. Sonra keçdik dördən. Dörddə nə var? Tarixi sözü. Tutaq ki, tarixi əsər, tarixi, tarixdən tarixi, tarixi vərəqlə, i, təsirlik. Azərbaycanın tarixi. Azərbaycanın tarixi düşünsək, i mənsubiyyət. Aydın oldu, tarixi də götürdük. Sonra 5-ə baxaq, armudu.
Armudu yedi. Armudu yedi. Armud, armudu. Təsirli hal. Onun armudu. Armudu, mənsubiyyət. Bir de var ki, armudu istəkan. Leksik. Aydın oldu. 3, 4, 5 cevabımızdır qurtardı. Sonra baxaq, müəllimlər. Deməli, verilən sözlərdən hansının kökünü yaş sözünün fərqli mənalarından düzəldilmiş kimi düşünmək olar. Mənlə bu C variantı da yaşlı sözü. Çünki yaşlı sözünü biri var ki, gözləri yaşlı, yaş ismindən yaranıb. Bir də var ki, yaşlı adam da, yaşlı adam, yaş ismindən yaşlı adam yaranıb. Aydın oldu. Həm kök, həm oyundur, həm başlanğıc forma. Deyir ki, verilən sözlərdən hansının kökünü, yaş sözünün fərqli mən. Biri göz yaşından yaranıb, birinci göz yaşı, yaş ismi. İkinci də ki, ad günü, belə yadınızda saxlayın. Aydın oldu, qurtardı. Sonra keçdik 56-cı suala. 56-da hansı nümunədəki işarələnmiş söz kök, leksik, qrammatik sxeminə uyğun gəlir? Kök, leksik, qrammatik sxeminə uyğun gəlir. Yaxşı, baxaq görək, hansı kök, leksik, qrammatik sxeminə uyğun gəlir. Deməli, baxaq. Kök. Kök, leksik, qrammatik. Yəni, bir leksik, bir qrammatik. Aydın oldu. Deməli, gəlmir, deyir, gəlmir. Mən həmişə diqqətsizəm. Hər gün onun cibindən 10 qəpik, 10 qəpik itirdi. O hər gün onun cibindən 10 qəpik itirdi. İtdən itir idi. Aydın oldu, qrammatik, qrammatik. Çünki, baxın, bunun tapılmasının bir çox yolları var. Yanında adlı qallı söz varsa, birinci zaman olur. Yadınızda saxlayın. Yanında mübtəda varsa, birinci zaman olur. 10 qəpik itir ididir. Çünki inkarda da işlədə bilirəm. İtirdi, itmirdi. Gözü zamandan qabaq inkarı qoydum. Deməli, burada nə var? Bir, iki qrammatik var burada. Burada nədir? Gəlmir. Bir leksik, bir qrammatik sxeminə uyğun gəlmir. Deməli, biri götürürük də, bu uyğun gəlmir. Aydın, bu uyğun gəlmir. Biri götürəcək. Sonra baxaq ikiyə. Dayısının verdiyi əmanəti itirdi. Bax, sizə nə deyirəm? Deyirəm ki, yanında tamamlıq varsa, birinci leksikdir. Bunun bir çox itirdi, itirmədi. İtirmədi. Bax, bu zamandır. Zamandan əvvəl inkarı qoya bilirəm. Aydın oldu. Deməli, ikisini bir leksik, bir qrammatik sxeminə uyğun gəlir. Biz uyğun gəlməyənlər götürürük. Bu gözəlliyi görəndə sanki güllərin də təravəti itirdi. İtirdi nə? Güllərin təravəti. Aydın oldu. Deməli, bu sözün kökü itdir. İtdən yenə zamandır. İtir idi. Nə itir idi? Güllərin təravəti. İtmirdi, inkarda, irdən qaba. Yenə deyir, yanında adlı qalı söz və ya söz birləşməsi varsa, mübtəda varsa, birinci həmişə zaman olur, iri hissədiyi olur. Deməli, birinə üçü götürdükdə cavabımız çıxdı burada. Gəlin, baxaq, dördə. Vətənin azadlığı uğrunda övladlarını itirdi, hədə itirdi. İtirdi övladlarını, itirmədi. Görsən, inkarı burada qoydum. Deməli, nədir? Dıdı də burada nədir? Zamandır qutardı. Birinə üçü zaman. Keçək 57-yə. Eylər Venn diagramına əsasən doğru fikirləri seçin. Qorxutmaq sözü. Yenə bu qorxanmı qorxutdan yapışıb bir ucundan tutub gedirlər. Elə bir söz yoxdur. Bütün test toplular qorxutmağını tutub. Deməli, sözün kökü nədir? Qorxudan qorxutmaq. Yenə deyirik, burada tələb buradadır. Qorxu. Qorxutmaq. Haradadır tələ? Qorxudan qorxu yaranmır. Birbaşa ut yaranır. Bayağı izah elədim geniş. Çünki Azərbaycan dilində adlar artırılan tığ şəkilçisi və yaxud ıt şəkilçisi yoxdur. Aydın oldu.
Deməli, diaqramın doğru fikirləri müəyyən edin. Gəlin baxaq. Turşutmaq sözü turşdan, turşumaq, turşutmaq. Düzdür? İki leksik var burada. Kökü feildir. Turşdan, bunun kökü feil deyil, bunun kökü sifətdir. Turş, deməli, kökü feildir. Bir düzdür, düzdür, biri düz götürür. Doğru fikirləri özdə istəyir də bizdən burada. Bir düzdür. Tərkibində iki leksik şəkilçi var. İçini harda yazıb? Bu səhvdir. Çünki bunda bir leksik şəkilçi var. Tərkibində bir leksik şəkilçi var. Üçü ortaya yazıb. Çünki bura aiddir. Qorxutmağa aiddir. Kök və başlanğıc forması fərqli nitq hissəsidir. Bu düzdür. 4. Nəyə görə? Turş. Sözün kökü turş. Sifətdir. Başlanğıc forması feildir də. Qurtardı. Birlə, deməli 4 oldu da cavabımız. 1, 4. 1, 4. Yaxşı. Sonra azaldılmışdır sözündəki leksik şəkilçilərdən hansı digər leksik şəkilçilərdən fərqlənir? Azaldılmışdır sözündə. Baxın, burada sözün kökü nədir? Azdır. Azdan nə yaranıb? Azalmaq, azaltmaq, azaldılmaqmışdır. Qurtardı. Neçə tane leksik şəkilçi var? 1, az, düzdür, azal, azalt, azal. 3 leksik şəkilçi var burada. Leksik şəkilçilərdən hansının digər leksik şəkilçilərdən fərqlənir? Buna səbəb nədir deyir. Buna səbəb nədir? Bax, buna səbəb nədir? Çünki al burada adlardan feil düzəldən şəkilçidir. Amma məsəl üçün, burada gəlin bu sözü burada yazım sizə. Azaldılmışdır. Sözün kökü nədir? Az, azdan azal. Azaldan azalt, azaldın. Yəni bu ılnan d şəkilçisindən fərqli olaraq bu şəkilçi adlardan feil yaradıb. Amma bu d şəkilçisi var burada, yəni bu fonetik dəyişikliyə uğrayan şəkilçidir. D nəyə artırılır? Feilə artırılıb. Azalmaqdan nə yaranıb burada? Azaltmaq. Azaldan azaldılmaq. Çünki al adlardan feil düzəldən şəkilçidir. Bu da cavab burada. D feildən feil düzəldir deyə. Burada elə demir. Deyir ki, sözündəki leksik şəkilçilərdən hansı digər leksik şəkilçilərdən fərqlənir? Burada fərqlənən aldı da. Aldır. D niyə fərqlənsin ki? Burada ıl da var da. Feildən feil düzəldən şəkilçidir. Onca bu ola bilməz. Sonra ıl adlardan feil düzəltmir. Bu da səhvdir. Al feildən feil düzəltmir. Səhvdir. Il feildən feil düzəldir. Düzəltsin də d da feildən feil düzəldir. Də burada onca bunu götürmürük. Yəqin ki, aydın oldu bu test almaya. Bu testi çünki çox adam başa düşmür. Hansı sözlərin tərkibində 3 leksik, 2 qrammatik şəkilçi işlənib? 3 leksik, 2 qrammatik şəkilçi işlənib. 3 leksik, 2 qrammatik şəkilçi işlənib. Saydan, deməli, sayğı, sayğısızlıqdandır. Götürürük, deməli, 3. Nə istəyir burada? 3 leksik, 2 qrammatik. Deməli, baxırıq, say sözün köküdür. Sayır, sayğı yaranır da. Sayğısız, sayğısızlıqdandır. 3 leksik, 2 qrammatik. Düzdür, götürdük. Sonra dalaşdırılmışdır sözündə. Sözün kökü daladır. Daladan dalaş, dalaşdırılmışdır. 3 leksik, 2 qrammatik. Sonra qorxudulmuşdur sözü. Yenə bu qorxu yığdı bizi boğaza. Qorxudulmuşdur. Qorxudan qorxut ul. Yəni sizi anlatmaq istəyir də burada. Deyir ki, ul burada ayrıca leksikdir. Bildinizsə yəqin ki, başa düşərsiniz bundan sonra. Yəni bu bilir, bizim Azərbaycan dilində yenə deyirəm, adları artırılan ıt və yaxud t şəkilçimiz yoxdur. Aydın oldu. Deməli, bunu götürmürük. Biri içini götürürük. Bir yəni 4-ə baxaq. Darıxdırıcıdır sözünün kökü dardır. Dardan, darıx, dardan nə yaranır? Darıxmaq, darıxdırmaq, darıxdırıcıdır. Aydın oldu. Deməli, burada neçə leksik oldu? Dardan, darıxmaq, darıxdırmaq, ıcı. 3 leksik, 1 qrammatik var. Burada axı 2 qrammatik istəyir bilsən. Ona görə bunu götürmüşsünüz. 3 leksikimiz var. Yaraşıqlılardır sözü. Deməli, sözün kökü nədir?
Yaradan, yaraşmak, yaraşıklı. Burada ardır. Aydın 1, 2, 5. Çeşdik 60. testə görə 60 hardadır? Quruluşca sadə olan sözü seçində. Geydən geyin, yəni zərdən zərgər, soyudan soyub, dağıldan dağıldan dağılışdır, səngər. Sadə testdir. Doğru fikir seçin. Bir cür yazılan bütün leksik şəkillər alınmadır. Deyir ki, cildir, daşdır, saldır. Bunu hamı bilir de, şablondur. Yəni, o səhv fikirdir bu. Sonra bir dəqiqə. Bu səhvdir artıq. Sonra hər bir sözün leksik mənası köklə müəyyən edilir. Hər bir sözün leksik mənası onun başlanğıc forması ilə müəyyən edirik biz. Nəyə görə sözün hansının itkisəsi olmasını, hansı leksik mənası olmasını biz onun başlanğıc formasına baxırıq da. Tutaq ki, baxın, bu, baxın dəmirçi sözü. Dəmirçi sözünün biz dəmirə baxıb burada sözün leksik mənasını müəyyənləşdirək ya dəmirçiyə baxırıq. Dəmirçiyə baxırıq, görürük ki, şəxsidir. Aydın oldu. Sözün başlanğıc formasını istisnasız yalnız leksik şəkilçilər daxildir. İstisna var da bu şablondur. Daimgil, evlərsiz və yaxud bunlarda yəni bilirsiniz. Sızdır, daçıdır, ondan sonra ındır, daha doğrusu çıdır, sızdır, daçıdır, çıdır, cildir. Bunlar özündən əvvəl qrammatiki buraxan şəkilçilərdir. Başlanğıc forma yalnız sözlərə aiddir. Söz birləşmələrinin başlanğıc forması var. Məsələn, mən sizə indi bunu qeyd eləyəcəm burada. Tutaq ki, birinci növ təyini söz birləşmələri, hər tərəf birinci növ təyini söz birləşməsidir. Düzdür. Artıq burada hər tərəfə olanda başlanğıc formadan çıxış olur burada. Aydın olur. Tutaq ki, deyirəm ki, qız qalası. Qız qalası burada yazım. Qız qalası. Qalası. Bu başlanğıc forması budur. Qız qalasının olanda başlanğıcdan çıxır artıq. Yəni müəyyən belə deyər də qayda var da. Birinci tərəf qeyri-müəyyən yer, ikinci tərəf mənsubiyyətdə düzdür. Ona görə deməli axı burada artıq artırılıb bu. Burada artıqdır axı şəkilçi. Onca başlanğıc formadan çıxışdır bu. Aydın oldu. Yalnız sözlərə aiddir, söz birləşmələrə də aiddir. Bəzi sözlərdə kök və başlanğıc forma eyni ola bilər. Düzdür də, köklə başlanğıc o eyni ola bilər də güləş sözü məsəl üçün. Güləş sözünün kökü güləşdir. Yəni güləş konkurensiya mənasında deyirəm. Bir də belə. Görürsünüz, köklə başlanğıc üst üstə düşdü, qurtardı. Cavabımız E variantıdır. Baxaq. Hansı sözün tərkibinə görə təhlili 3 cür düşünülə bilər? Elə baxın. Qorxaq sözünü. Qorxudan, qorxaq, əmir, bir də ki, aqı, arzu. Yataq sözünü düşünülə bilməzdir. Yatdan, yataq, deməli, əmir, bir də götürürük, arzu. Sancaq sözünü, sancdan, sancmaqdan, sancaq, aydın oldu, yenə burada götürürük, əmir. Yenə götürürük arzu. Yəqin ki, başa düşdünüz nə demək istəyirəm. Çökək sözünü biz çökək, bağırı çökək. Bunu da düşünə bilirik. Çökdən çökək, yenə əmir, yenə arzu kimi düşünə bilirik. Daraq sözünü düşünə bilmirik. Daradan daraq. Ey variant olacaq. Sonra tərkibinə görə təhlili fərqli olan sözü tapın. Yaxınlıqdakı sözü, yaxınlıqdakı. Salamlaş, salamdan, salamla, salamlaş, iki leksik. Qızart sözünün kökü qızarmaqdır da müəllimlər. Bu qıza qız deyə yoxdur da qızdan qızar yaranmır. Bunu bilin. Yəqin burada tələ qurublar. Ləncidən, ləngi, ləngit. Sevincdən, sevindən, sevin, sevindən qurtardı qızart. 64-də baxaq. Ən köklü sözlər işlənmiş cərgəni seçin. Ən köklü sözlər işlənmiş cərgəni sizdən istəyir. Deməli, baxaq. Sarsıtmaq sadədir, getdi.
Başlama, başımdakı başqası. Başqası sözünün ümumiyyətlə başla başqanın əlaqəsi yoxdur. Getdi. Ha, bunlar amma ikisində eyni köçdür. Gülümsəmək, güləşdirmək. Güləşdirmək getdi. Güldürməklə gülümsəmək eyni köçdür. Otarmaq, oturmaq sadədir. Otlaqdakı ilə otarmaq eyni köçdür. Sürüdən, sürüt. Sürüdən, sürük. Sürüdən, sürük, sürüksü, sürük, sürük, sürük tardı. Sonra hansılar üç müxtəlif vəzifəni yerinə yetirir? Bu test də maraqlı testdir. Üç müxtəlif deyil. Bəzən burada müdavimlər götürürlər, artıq götürürlər. Üç deyir də sizdən. Üç. Üç müxtəlif. Acaq. Leksik. Dayanacaq sözündə. Dayanacaq. Düzdür. Dayandı ya bu. Dayandan dayanacaqdır. Tutaq ki, deyirik ki, divara dayananda olur daya. Sonra götürürük burada həm acaq zaman uşaq dayanacaq, həm də ki, məsəl üçün, gələcək günlər, məsəl, feil sifət kimi götürürük. Biri götürdük burada. Aydın oldu. Üç deyir. Çünki burada eləsi var ki, üçdən artıqdır. Beşə baxırıq burada. Beşdə də ki, burada lıqdır. Lıq həm zərf düzəldir. Tutaq ki, həmişəlik. Həmişəlik. Düzdür. Sifət. Aylıq. Bir də ki, isim düzəldir də bu müəllimlik. Müəllimlik. Aydın oldu. Bax, bu 3 deyir sizdən. 3 deyirsə, 3 dənə seçin də. Niyə artıq seçirsiniz? Burada məsəl üçün, ının funksiyası çoxdur. In mənsubiyyət. Düzdür. In yiyəlik. Əkin leksik şəkilçi. Sonra yazın əmr forması. Görürsünüz, 3-dən artıq keçdi də oldu. Ona görə ını götürmüsünüz də burada. Inin da funksiyası çoxdur. I mənsubiyyət. I təsirlik. I feildən feil düzəldən şəkilçi. Daha ki, daha doğrusu adlardan feil. Ləncdən ləngimək. Və yaxud feildən isim, yazdan yazı aydın olur. Çoxdur bunun funksiyası, ümumiyyətlə çoxdur. Düzdür, onun görə getdi də bu. Götürmüşsünüz bunu. Aydın olur. Deməli, nə qalır burada? 1 ilə 4 qalır. Sonra hansını istəyirsiniz başa salaq sizə? Deməli, canın da qabağına burada şəkilçi qoyub da. Şəkilçi. Canı şəkilçi qoyub burada. Aydın oldu. Sonra keçdik. Hansının yaranma üsulu digərlərindən fərqlidir? Diqqət edək. Hansının yaranma üsulu digərlərindən fərqlidir? Sənətkar. İsimdən yaranır. Qumsal. Hesabdar. Vur ha vur. Bu mürəkkəbdir. Qəfildən. Qəfil sözündən qəfildən yaranır. Yaranma üsulu da vur ha vur. Yəni sintaktik olan yaranır. Bu onu deyir. Tərkibində 3 leksik şəkilçi olan nümunəni göstərdim. Bunlar asan testlərdir. Onsuz 3 leksik şəkilçi deyir. Əldən, ələmək, ələy, indəki. Ələyindəki. Deməli, götürdük. Nakişilikdə 2-dir. Kişi. Bunlar sadə testlərdir. Azdan azal, azaldı, qı. 2 leksik, 3 qrammatikdir. Bu nə deyir? 3 leksik şəkilçi deyir bizdən istəyir. Döngə, dönən, döngə, döngədəki, dakidəkilər. Düzdür, qorxudan, burada artıq sözün kökü, qorxudan qorxu yaranır burada. Qorxudan, baxın, bu sözü də yazsam. Qorxudan qorxu, qorxulu yaranır. Qorx sözün köküdür. Qorxudan qorxu, sonra qorxulu yaranır. Yəni burada lılılılı bilirsiniz də, yəni adları artırılan şəkilçi var dilimizdə. Ona görə. Aydın olur. Gəlin buna da baxaq 68-ə. Məntiqi ardıcılığı davam elətdirin. Burada məntiqi ardıcılıq istəyir. Milli leksik şəkilçiləri deyir burada. Duzlaqda bilirsiniz də, laq alınma şəkilçi deyil. Düzdür. Xalamgildə gil yenə alınma şəkilçi deyil. İndi burada da bizdə millini seçəcəyik də. Milli. Götürürsünüz sirdaşı da. Daşdı axı bizim öz şəkilçimizdir. Cildir, daşdır, saldır, şındır,
Lağdır, bunlar hamısı bizimdir. Bir şəkilçinin 69-a da baxa, biri şəkilçinin ammoniliyi baxımından uyğunsuzluq əmələ gətirir. 69-da biri şəkilçinin ammoniliyi baxımından uyğunsuzluq əmələ gətirir. Ammoniliyi baxımından deyil, uyğunsuzluq əmələ gətirir. Gəlin baxaq, şəkilçinin ammoniliyi baxımından. Deməli, uyğunsuzluq. Alıcı kəsici. Deməli, şəkilçinin silah. Burada ıcı isim yaradıb, burada sifət yaradıb kəsici. Məktəbli isim yaradıb, burada sifət yaradıb. Yəni, ammonimlərdə. Soyudan soyuq, bildən eyni şəkilçidir. Amma birində isim yaradıb, birində sifət yaradıb. Kitabdan çıxışlıq, çoxdan zərf düzəldib. Amma ammonim şəkilçidir. Bizimki ilə ailəninki sözündə, bizim sözündəki im də yiyərikdir. Ailə sözündəki ailən, ailəninki, ailənin, sənin ailəninki də aydın oldu. Burada nə deyil? Biri şəkilçinin ammonimliyi baxımında uyğunsuz əməli gətirir də. Onca cavab bunu götürəcəksiniz. Sonra hansının bir dəqiqə. Aydın oldu müəllimlər. Deməli, davam edirik. Davam edirik. Deməli, başa düşdünüz testi. Yəqin ki, başa düşdünüz. Deməli, burada bizimki sözündə ammonimlik yoxdur. Müxtəlif şəkilçidir. Burada da yiyəlikdir. Müxtəlif şəkilçilərdir də burada. Ona görə ailəninki, sənin ailəninki. Yəni, burada da im. Müxtəlif şəkilçidir. Burada da ammonimlik artıq burada. Yəni, forma başqadır da. Yiyəlik də olsa, forma başqadır. Sonra, hansının kökü və yarandığı nitqisəsi fərqlidir? Kökü və yarandığı nitqisəsi burada diqqətli olmaq lazımdır. Sadə testlərdir. Bundan yekunlaşdıraq. Deməli, sözün kökü düzdür. Düzdən düzəlmək, düzəltmək, düzəldir, idim. Nə deyir? Hansının kökü və yarandığı nitqisəsi fərqlidir? Deməli, düzəldirdim. Düzəldirdim sözündə, sözün kökü sifətdir də. Yarandığı nitqisəsi nədir? Düzdən düzəlmək, düzəltmək, düzdür. Feildən, özü düzəltmək sözü nəyədən yaranıb? Düzəlməkdən yaranıb. Ona görə, deməli, kök sifətdir, amma özü feildən yaranıb. Calaqlanmışdır sözü. Calaqlanmışdır sözü. Hansının kökü və yarandığı nitqisəsi fərqlidir. Calaqlanmışdır sözündə. Baxaq, dənə. Sözün kökü nədir? Caladır də. Caladan calaq yaranır. Kök də feildir də. Düzdür. Calaqlanmaqdan da ki, calaqlanmaq yaranır. Düzdür. Kəşfdən nə yaranır? Kəşfiyyatçı. Eynən. Yəni, isimdən yaranır. Burada da kitabdan, kitabxana, kitabxanaçı. Yəni, sadəcə olaraq burada düzəl sözün kökü nədir? Düz sifətidir. Sifətdən feil yaranıb. Düzəldil, düzəltmək düzəldilmişdir. Bir dəqiqə qoyun bura, yaxşı yazım sizə bu sözü. Düzəldilmişdir. Sözün kökü düzdür. Düzdən düzəlmək, düzəltmək, düzəldilmişdir. Burada amma belə deyil. Burada düzəldirdim sözüdür. Düzdən düzəlmək, düzəltmək, irdim. Aydın oldu. Yəni, burada nə deyir sizdən? Bu, al-əl şəkilçisi, adları artırılan şəkildir. Bunun kökü sifətdir. Düzdür. Düzəltmək sözü özü nəyədən yaranır? Düzəlməkdən. Aydın oldu müəllimlər. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.